Ulu Önder Heydər Əliyev namı həsr edilmiş Sabirabad Bilik Kubokunun final mərhələsində ring oyunu üzrə yarı final görüşünün komandaları. Bu birinci yarı final görüşüdür və bu döyüşdə iştirak edəcək komandalar. Narlıq komandası. Əliyev Fatimə, Əzizova Zeynəb, Abdullah Abdullah və komandanın kaptanı İskəndər Onuzali. Nizəl Əkbər Sabir Atatürk Sabir Atatürk Məktəbinin Sabir bir komandası. Qurbanın Ərmin, Yurtları Zeynəb, Qurbanın Ərmin'də Yurtları Zeynəb və komandanın kaptanı Əzizova Zeynəb. Birinci sual. Diyalogin, insanın danışmaktan çox qulaq asmalı olduğunu insan bədəni üzərində necə izah edildi? Vaxt. Bu suala özüm cavab verəcəm. Bir ağzınız var ama iki kulağınız. Bir ağzınız var, iki kulağınız bu sizə döyüşdə bir kanada kalmadı. Diqqət. İkinci sual, bir kavramdır. Diqqət qılınlasın. İngiliz dilindəki pneumonamikroskopik silikovolkanokoniosis sözünün mənası bir sözdür. Bu sözün mənası vulkan püskürməsində yaranan küllərin ağziyərlərdə yaranacağı hesab deməkdir. Bəs bu sözün başda özəlliyi nədir? Vaxt. Sağlık komandası. Bu suala İtalya Zeynəb cavab verir. İtalya Zeynəb işləyək. Bəli, bu söz İngiliz dilindəki ən uzun söz hesab edilir. Ortalarının əsası, üçüncü sual, bir xal oynanılır. 1962-ci ildə debüt görüşündə bu Marvel personajının rəngi boz idi. Ancaq hesab prosesi zamanı çox problem yaradığını 1962-ci ildə debüt görünüşündə bu Marvel personajının rəngi boz idi. Ancaq hesab prosesi zamanı çox problem yaradığından tezliklə rəng yaşıl rəngə dəyişdirildi. Söhbət hansı personajdan gedir? Vaxt. Vaxt. İşler. Bu suala Kurbanın Ərmin cavab verir. İşte. Cavab Şirek. Şirek. Şirek cavabı səhvdir. 51 saniyə qaldı komandası düşünür. Vaxt. Hesabına bekles var. Xeyr. Növbəti sualın dəyəri qaldı 2 xal. 2 xallı suallarında hesab 2-0 sağlıq məktəbinin xeyrinədir. Təxminən 1000 ildir ki, okean üzərində yaşayan Pajaro qəbiləsinin hər bir fərdi təxminən 5 dəqiqə. Daha təcrübəli üzvləri isə 13 dəqiqə bunu edə bilirlər. Nəyi? Vaxt. Bu suala özüm cavab verəcəm. Nəfəslərini tutmaq. Nəfəslərini tutmaq, ara, suyun altında nəfəslərini kabul etmək. Sağlık amanası kabul etmək. Bir xal dəyərində növbəti sual. İspan yazısı Roman Gomez de la Serna hansı heyvan haqqında belə yazırdı? O heç vaxt tələsmir. Ona görə də çox
yerləşir. Vaxt. Marlı komandası. Marlı. Bu suala özüm cavab vermək istəyirəm. Cavab isbat. Sınavaz. Sizə ilk altılarımızda bir. Diqqət, bir xanlayan növbət sual. Bir əsərdə cənazə mərasimini təsvir edən müəllif uzun bir əsərdə cənazə mərasimini təsvir edən müəllif uzun bayraq dirəyini və həmin direyə bitişik 32 dənə kağız bayrağı xatırlayır. Bəs bu bayraqların sayı nəyi bildirirdi? Vaxt. Sual seçimlerinde dörtte davul noktalarında sual tekrarlamak edilmez. Suala Zeynep cavab verəcək. Tekrarlamak edilmez var. İş. Neyi? İşlərin sayı. Hayır. 54 saniye ağırlarınızı düşünür. Kamanda size tekrar Vallahi. Bu suala özüm cavab vermək istəyirəm. Ölənlərin sayı. Ölenlerin sayını, Cənazələrin sayı. cenazelerin sayını cevabı səhvdir. Söhbət burada şöyle 32 dənə kağız bayraq, bunlarda ölen insanın yaşını bildirir. Ölen insanın 32 yaşında olduğunu bildirir. Növbəti sualın dəyəri 62 adlı komandası hesab arasında fərq azaltmaq üçün bu sualın mütləq düzgün cavab verməlidir. Diqqət, sual. Fransada bunu edən şəxsə bütün harflarını çatasan deyirlər. İkinci dəfə bunu təkrarlasa, sənə sevgi arzuyuram deyirlər. Bəs Azərbaycanda bu halda nə deyilir? Vaxt. Ağlı. Sual edəcək. Kim üçün? Özüm. Edən şəxsə bütün arzulara çatasan deyilir. Dərhal ikinci dəfə bunu eləsə, sənə sevgi arzuyuram deyirlər. Bəs Azərbaycanda bu halda nə deyirlər? Cavab. Kömək ola bilməz cavab. Sən arzunu tanı. Deyir. Vaxt. Aha. Bu suala Həmidə cavab verəcək. Buyur. Askırma. Askırmaq cavabı. Sərfli növbəti qalmaya baxır. Söhbət sağlamlığa gelir. Sağlamlıq deyirlər bu halda. Askırmaq deyirlər. Mən sizdən soruşayım ki, bu halda nə deyirlər? Növbəti qalmaya baxır. 3 qalmalı. Tanrısı bu suala düzgün cavab verməklə hesabı beraberləşirdə sabit məqəmi bu suala düzgün cavab verməklə yarışıb qalib olaraq bitirə bilər. Diqqət, sual. Keçən meyxançılardan biri olan İlşən Xəzər, meyxana değişmələrinin birində qarşısındakı adamların ağızlı olduğunu bildirir. Dediği fikri əsaslandıran meyxançı, rəqiblərinin ona ad günündə nəyi hədiyyə etdiyini deyir. Vaxt. Sağda komandası. Sən cavab versən, çıxışları bitirir. Sual cavabını Zeynep cavab. Zeynep, sual ekranında ekranı var. Zeynep. Nuray Zeynep ise Zeynep. Sualda ekranında ekranı var mı? Meyxana. Necə? Meyxana. Sor. Meyxana. Meyxana cavabı səhvlə komanda sizi itirir. Dur. Bravo. Nazlı sabır mekanik komandası üçün 6 saniye var. Bravo. Sualı təkrarladığımız səsiniz və bir qaparız. Fikirləşmə. Aklımda bizimle kim için? Sana ne dersin? Son saniye.
Düymə sıxılmadı, cavab yoxdur. Uşaqlar, sual təkrarlamaq istəsiniz, bəlkə cavabı taparız. Sualı bir də eləsiniz, sizin oxuyam. Keçən meyxanaçılardan biri olan Kəndəzər meyxanaçılarının birində qarşısındakı adamların ağılsız olduğunu bildirir və dediyi ki, əsaslandıran meyxanaçı rəqiblərinin onun ağlını nəyə hədiyyə etdirir? Çocukların ağlılarını uşaqlar savcımıza zarar verirler. Bir görüntülərin ağlılarını uşaqlar ağlında zarar verirlər mənə. Mollabada silah verirlər. Sinirlər, pis xətli yazı üçün pişiyin izləri kimi ayrı olmayan sözündən istifadə edirlər. Bəs biz bunu görəndə hansı iki heyvanlarına çəkirik? Var, İlk saniyə, bana özünü cavab edəsən işlər çəkilir. Bu suallara kəndən cavab verir. İlan və qurbanlar. İlan və qurbanlar sizin insanlarına biz xətli insanın təqdirlərini deyil, elə bir ilan qurbağa yazsınız. Növbəti sualın dəyərli bir xalq. Bir Amerikan çizgi filmində bu qəhrəman az qala burnu ilə həm söhbətlərinin gözünü deşəcəkdir. Həmin personajı deyil, var. Bu suala İstəyən sağlığı cavab verir. bu suala mənim cavab verəcəm. Buyur. Sən cavab verir, komanda öz şükürsünüz deyir. Cevap Pinokyo. Pinokyo cavabı sağ Sən 6. balonlarında üstü. 6. balonlarında üstü. Sizi Abdullah. yarışmada aldı. Sual. Çox qəribə olsa da, Eskimoslar ərzaqların donmasının qarşısını aldığı üçün bundan istifadə edirlər. Nədən? Vaxtdır. Düzgün cavab sizi finanslanır. bu suala Zeynep cavab verir. Çörek olur. Çölə oyun cavabı səhvdir. Nalı komandasyon düşünmək üçün 30 saniyə. Nalı komandasyon. Teşekkür edebilirsiniz. Kimsin? Aytarsın. Bir ona və heç kim burada tanışırmıyız. Çox qəribə olsa da, Eskimoslar ərzaqların donmasının qarşısını almaq üçün bundan istifadə edirlər. Nədən? Tuza koyma. Duz. Ve Xeyr. Əsl orasında Eskimosların yaşadığı ərazi həddindən artıq soyuqdur. Onlar soyuducuya qoyub ərzaqların donmasının qarşısını alırlar. Çünki çöl daha soyuqdur. Cavab soyuducu növbədə qalmaya qalmış qalır. Soyuducu. Soyuducu. Diqqət, işğal dəyərində soru. Aktyor Benedict Cumberbatch zarafatla qeyd edildi ki, bunu səhvsiz tələffüz edə bilir. Nəyi? Var. Sordu dedi. Suala həmin sözünü təkrar edirsən. Aktyor Benedict Cumberbatch zarafatla qeyd edildi ki, bunu səhvsiz tələffüz edə bilir. Nəyi?